Dənizlə bağlı nəsə bir şey deyə bilər. Adalar var idi sizdə, adalar. Adalar şehri vardı, gemiler, limanlar vardı, küləklər, dalğalar şehri vardı. Mesela bu küləklər, dalğalar şehrində belə bir bət var. Deyir ki, külək əsəbləşər, yolundan qalar. Dənizin əsəbi gərlər yenə, sahilə çırpılır ölən dalğalar. Dənizlə qovuşub dirilər yenə. Oh, bəh, bəh, bəh. Və yaxud adalar şehrim var. Orada deyir ki, insanın bir şeydə gözləri qalsa, əksi gözlərinin yaşına düşər. Dənizə ildırım düşməli olsa, yenə adaların başına düşər. Bəh, bəh, bəh. Gözəl. İndi alim olub hər xalq, hər ölkə, onlar adaları yaxşı duyarlar. 20-ci əsr, nə bilim, bəlkə adasız dənizi olurlar. Oy, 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 oy. Uzun şehirli indi yadımda qalan bunlar. Gözəl, gözəl. Dəniz yəni mənim doğma şeydir. Meşə qədər, dağ qədər doğma ola bilməz. Dənizlə mənim münasibətim bilsən necədir, Lasır? Bəli. İndi mən dağların, Kiçik Qafqasıra dağlarının ətəyində doğmuşam da, Qarabağlıyam. Məsələn, mən dağ, meşə, dağ çayı, belə şeylər xoşlayıram. Elə bir ki, bu dağlar, meşələr mənim ata bir, ana bir qardaşımdır. Amma dəniz ata bir, ana ayrı qardaş. Öcey. Oy, oy. Orada fərq var. Amma dəniz də dənizdir. Dəniz də. Deniz